Ben Musavat Partisi'nin başkanıyım. Defelerle Şuşa'ya gitmek isteyen de olduğumu bildirmişim. Ancak yollar bağlıdır, bizim Şuşa'ya gitmemize imkan verilmiyor. Ancak Ermənistan müxalifətinin rəhbərləri xan kəndinə gəlir. Ermənistanın dövlətinin yüksək rəhbərliyində duran şəxsləri, o cümlədən elə bugün, səhv eləmirəmsə, elə bugün ya dünən Ermənistanın müdafiə naziri xan kəndinə gəlib, başqa nazirləri xan kəndinə gəlib. Necə ola bilər ki, Azərbaycan ərazisində olan bir şəhərə Ermənistanın siyasi liderləri, dövlət rəhbərləri, dövlət nümayəndələri, istənilən şəxslər gələ bilər Azərbaycanın icazəsi olmadan, ancaq Azərbaycanın ərazisində Azərbaycanın siyasi partiya nümayəndələrinə, deyək ki, Yeni Azərbaycan Partiyasına aid olmayan, hətta deyək ki, fərqli siyasi mövqeyi olan qazilərin belə Şuşaya buraxılmamasına necə ad vermək olar, necə qiymətləndirmək olar? Yəni Azərbaycan hakimiyyətinin bu cür davranışı Azərbaycan cəmiyyətini proseslərdən kənarda saxlamaq istiqamətində apardığı siyasət təbii ki, Azərbaycanı bütövlükdə münaqişənin həlli məsələsində bir qədər çətin duruma salıb. Siz deyirsiniz ki, mən gedə bilmirəm Şuşaya, amma yəni Şuşaya düşmək üçün siz Ədalət Vəliyevin avtobus müxalifəti olmalısınız. Avtobusa minməlisiniz, yəni qılıncın altından keçməlisiniz ki, Şuşaya düşəsiniz. Belədir mi vəziyyət? Yəni tək bu siyasi müxalifətə aid deyil, yəni tək siyasi partiya rəhbərlərinə aid olan bir məsələ deyil. İstənilən şəxs Şuşaya getməkdən ötürü mütləq hər hansı bir komitə yaradıblar. Orada hesabat verməlidir, orada özü haqqında məlumat verməlidir, onun hakimiyyətə loyal olduğu təsdiq olunmalıdır. Yalnız bundan sonra adamların ora getmək imkanları var və ya Azərbaycanda bütün digər sahələrdə olduğu kimi burada da korrupsiya və rüşvətxorluğun rolu var. 300-500 manat verməklə adamlar öz kəndlərinə gedib, öz yaxınlarının məzarlarını ziyarət edə bilirlər. O cümlədən Şuşaya və digər işğaldan azad olunmuş rayonlara gedə bilirlər. Qarabağ qaziləri var ki, onların siyasi mövqeləri, hakimiyyətin siyasi mövqeliyi üst-üstə düşmədiyi üçün onları Şuşaya buraxmırlar. Yəni onlara dan çoxlu sənədlər tələb edirlər və nəhayətdə biliniləndə ki, tutar ki, hər hansı bir qazi və ya şəhid ailəsi müsavata yaxındır, müxalifət mövqeyində olan şəxsdir, onların da Şuşaya getməsinə imkan verilmir, şərait yaradılmır. Hətta deyək ki, belə kəskin siyasi mövqeyi olmayan ziyalılar var ki, hakimiyyətin birbaşa nəzarəti altında değiller. Deyək ki, prezident təqaüdü almırlar və s. Yəni bunlardan kənardadırlar, bunlardan imtina ediblər. Onların da Şuşaya, hətta Şuşalı olan deməli belə ziyalıların da Şuşaya getməsinə imkan yaradılmıyor. Yəni bu siyasət tamamilə aparteid siyasətidir. Yəni cəmiyyətdə parçalanma yaradan bir siyasətdir. Cəmiyyəti təbəqələrə bölmək siyasətidir ki, bu da təbii ki, Azərbaycan cəmiyyətinin daxilində gərginlik yaradır və 44 günlük müharibə dövründə ilk növbədə bizim sayəmizdə, yəni müxalifətin apardığı ardıcıl və sistemli siyasətin sayəsində yaranmış vətəndaş həmrəyliyinə çox ciddi bir xələl gəlir, zərbə dəyir. Yəni faktiki monopoliyadır. Şuşa da hakimiyyətin monopoliyasıdır. Tamamilə, yəni özü də bu gizlədilmir, bu açıq şəkildə bəyan edilir. Söhbət tək Şuşadan getmir, orada 100 min hektardan daha çox ərazidə əkin biçin işləri aparılır. Bunlar da tamamilə hakimiyyətin nəzarəti altındadır. Yollar çəkilib, Şuşa yolu açılıb, Şuşaya vətəndaşların buraxılmamasının heç bir izahı yoxdur. Yəni rəsmi qərar qəbul ediblər ki, ora qoruq elan olunub və yalnız hansısa konkret məqsədlər üçün ora getmək mümkündür. Niyə mən istirahət üçün Şuşaya gedə bilməməliyəm? Söhbət tək məndən getmir. Yəni Azərbaycan vətəndaşı, hər hansı bir Azərbaycan var, niyə mən Qədəbəyə gedə bilərəm, niyə Şuşaya gedə bilmərəm? Yəni bu Azərbaycan ərazisi deyil mi? Yəni bu məsələlərlə əlaqədar təbii ki, monopoli halları mövcuddur. Ümumiyyətlə, mənə elə gəlir ki, Azərbaycan hakimiyyətinin bu məsələlərlə bağlı apardığı siyasət tamamilə ziyanlı və səhv siyasətdir. Məsələn, indi Zəngilanda iki ağıllı kənd tikirlər. Yəni bir kənd mi, iki kənd mi tikirlər? Yəni bu kəndin tikilməsinə Azərbaycanın bütün resursları cəlb olundu və bu kəndin tikintisi təxminən bir il davam etdi. Yəni bu hesabla tutaq ki, Qarabağda 300 kənd bərpa olunmalıdır. 300 ilə mi bərpa olunacaq? Azərbaycan cəmiyyəti sonraki dövrlərdə mi bu prosesdən kənarda qalacaq? İnsanların tutaq ki, məsələn, Bakıda, Azərbaycanın digər yerlərində torpaq alıb ev tikmək imkanları varsa,
Mesela niye bu imkanlar Cebrail'de olmasın, Füzuli'de olmasın, Ağdam'da olmasın? Niye orada mesela orta ve hızlı fırda biznesinin inkişafına şərait yaradılmasın? Yanacak dondurma stansiyaları hatta tikilmiyor yolların kenarında. Orada bir diye ki aptekler tikilmelidir, yemek yerleri, istirahat yerleri tikilmelidir, sosyal obyektler tikilmelidir. Bunları düşün, Azerbaycan halkı, Azerbaycan cemiyeti bu prosese celp olunmalıdır. Yani bunu bir nefer edebilmez, bunu milyon nefer etmelidir. Milyon adam ama prosesten tamamıyla kenarlaştırılıp, elə bir tane o Zəngilanda olan bir kəndə neçə dəfə dövlətin rəhbəri gedəcək ki, burada tikinti nə üçün gedir, bu ev nətər tikilir. Orada tutaq ki, 200 ev tikilir, amma 200 min ev tikilməlidir. Yəni 200 ev bir ilə tikilirsə, 200 min ev də indi vurun görün neçə ilə tikilməlidir, əgər bu templə bu tikiləcəksə. Yəni Azərbaycan cəmiyyətini, Azərbaycan xalqını, əhalini bu prosesdən kənarda saxlamaq olmaz. Azərbaycanın iş adamlarını bu prosesdən kənarda saxlamaq olmaz. Yəni bu məsələləri monopoliya altında saxlamaq olmaz. Açıq tenderlər elan olunmalıdır. Azad rəqabət şəraiti yaradılmalıdır. Bundan başqa əhaliyə ilk növbədə imkan verilməlidir ki, geçsin orada ev tiksin, geçsin orada həyat yaratsın, geçsin orada ağac əksin, oraları abadlaşdırsın. Yani bu işleri Azerbaycan'ın milyon nəfər vətəndaşı etməlidir. Yani əhali bu işe cəlb olunmalıdır. Yani, onsuz da axırda belə olacak. Ben bak, buradan deyirəm. Elə keçən il dediyimi, bugün dediyimi hatırlatmışam. Elə indi dediyimi de zamanı gələr hatırlatacağım. Onsuz da hakimiyet geçsiz başa düşecek ki, yani ama dalana direndikten sonra başa düşecek ki, elə bir kentleri tikməklə bu ərazini bütövlükdə məskunlaşdırmaq mümkün deyil. Buraya əhalini bırakmak, insanlara imkan vermek lazımdır ki, onlar geçsinler. Yani kolxoz quruluşunun en dəhşətli cəhətlərindən biri nədən ibarət idi? Hamı kolxozu dağıtmağa çalışırdı. Kolxoz güya hamının idi, ama heç kəsin idi nəticə itibariyle. Ve ancak dağıtmakla məşğul idilər. Ve ona göre SSRİ kollaps vəziyyətinə gəlmişdi və iqtisadiyyat o cür ağır vəziyyətə düşmüşdü. İndi sən orada bir kolxoz stilində bir yaşayış şəraitimi yaratmaq düşüncəsindəsin. Orada insanlara bir normal bir rəqabət şəraiti, şəxsən adamların özünə məxsus olan əmlakı yaradılması üçün o adamlara niyə imkan verilməməlidir? Niyə imkan verilməməlidir ki, adamlar özlərinə istədikləri kimi ev tiksinlər? Ən azı məsələn, bunu deyirlər ki, onda kim nə cür istəsə o şəkildə tikəcək. Əvvəla burada nə pis iş var? Kim nə cür istəyir o şəkildə tiksin. Amma müəyyən indi arxitektura qaydalarını pozan, müəyyən eybəcərliklər yaradan, deməli, tikintilərin olmaması üçün, məsələn, 10 layihə, 20 layihə müəyyən etmək olar. Məsələn, 30 min manatlıq layihə müəyyən etmək olar 10 dənə, 20, 50 min manatlıq layihə müəyyən etmək olar 10 dənə, 20 dənə və demək olar ki, bu layihələrdən birini seçib tutar ki, bu xətt üzrə bu binalar tikilsin, yolların eni bu qədər olmalıdır və bu məsələyə də nəzarət etmək mümkündür. Yəni, bütövlükdə xalqı ora buraxmamaq mümkündürsə, nədən orada tikilən evlərin deyək ki, düz xətt üzrə tikilməsinə, küçələrin eninin, deməli, neçə metr olmasına, riayət olunmasına nəzarət etmək nədən mümkün olmasın? Bu təklifləri özü də biz elə keçən ilin noyabr ya dekabr ayında hakimiyyət nümayəndələrinə təqdim etmişik və Azərbaycan mətbuatında da elan etmişik. Orada torpaq islahatının nə cür aparılması olması barədə təkliflər paketi təqdim etmişik. Məskunlaşmanın nə cür həyata keçirilməsinin zəruriliyi barədə təkliflər paketi təqdim etmişik. Orada yüngül sənayenin, ağır sənayenin, orta biznesin, xırda bir biznesin yaradılması ve dirçəldilməsi yolları barədə də təkliflərimizi Azərbaycan hakimiyyətinə təqdim etmişik. Əslində bu müxalifətin işi deyil. Ama biz bunu da etmişik. Yani bu təklifləri de vermişik. Bu yolları da göstermişik. Ancak hakimiyyət bu təkliflərin heç birini hələlik kabul etmir. Ve bana elə gəlir ki, hal-hazırda Ermənistanın güya haqqı tapdalanan bir tərəf kimi özünü göstermeye çalışması ve aslında beynəlxalq aləmin gözünde buna nail olabilmesinin esas sebeplerinden biri de Azerbaycan hakimiyetinin Azerbaycan cemiyetini Qarabağ nizamlanması prosesinden kenarlaştırmasında görürüm.